Salam hörmətli izləyicilər, MİQA və sertifikasiya hazırlaşan fizika müəllimləri üçün sıfırdan yeni qrupumuzda fizika dərslərinə start veririk. Deməli, başlayaq sualımızın həllərinə. Birinci bölmədən başlayırıq. Bölmənin adı düz xətli, bərabər sürətli və dəyişən sürətli hərəkət bölməsidir. Mexanik hərəkətin təsviri, düz xətti bərabər sürətli hərəkət hissəsi. Birinci sualdan başlayırıq həllərimizə. Cismin sürəti ilə zamanın hasili deyir ki, V-ni T-yə vuranda nəyə verir? V vur T. Biz bilirik ki, V-ni T-yə vuranda S-dir, S nədir? Yol. Bir də cavab yol. 2. Cisimin digər cisimə nəzərən zaman keçsə vəziyyətinin dəyişməsinə nə deyilir? Mexaniki hərəkət deyilir. Cavab D bəndi. 3. Bərabər sürətli hərəkət edən cisimin getdiyi yolun zamanla asılılıq düsturu verilibdir. Cisimin sürətini izahla. Deməli, V bərabərdir. S bölək T-dir də düsturumuz. S-imiz neçədir burada? S-i 20 götürürəmsə, T-ni neçə götürməliyəm? T-ni də 20-dən belə gəlib 4 götürürəm. 20 bölək 4, cavab verir 5. 5 metr böl saniyə. Növbəti sualımıza keçirik. Bərabər sürətli hərəkət edən cisimin sürətin zamanla asılı qrafik verib 20 saniyədə getdiyi yol. Biz bilirik ki, yol VT qrafikinin altında yaranan fiqurun sahəsidir. Fiqurumuzda düzbucaqlıdır. Düzbucaqlığın sahəsi nədir? A vur B. Yəni 40 vur 20 yazıb asanlıqla tapa bilərik və ya S bərabərdir VT. 40 vuraq 20. Cavab verir nə? 800. 800 də metrdir. Kilometrə çevirmək üçün bölürük 1000-ə. Cavab nə eləyir? 0.8 kilometr. Növbəti sualımıza keçirik. Bərabər sürətli hərəkətdə yolun zamandan asılı qrafiki hansıdır? Biz bilirik ki, bərabər sürətli hərəkətdə V konstant olanda S bərabərdir VT düsturundan V konstantı V-yə baxmıram. S ilə T-nə asılı olur. Düz asılı, yəni C bəndi. Növbəti sualımıza keçirik. 6 nömrəli sual. Bərabər sürətli hərəkətdə sürətin zamandan asılı. Bərabər sürətli hərəkətdə V konstantdır. Yəni sabitdir. Sabit olan cavab bu bəndi. 7 nömrəli sual. Sürət zamandan asılı qrafikinə görə 2 saniyədə cisimin getdiyi yol. Yolun düsturu nətərdir? S bərabərdir VT. V neçədir burada? 10. Bu T-də 2-dir. Onu vururuq 2-yə, cavab nə eləyir? 20. 20 metr. 8. Yolun zamanı asılı qrafikinə görə avtomobilin sürətini hesabla. V bərabərdir S bölək T. S-i 10 götürürəmsə, buradan belə gəlib, T-ni neçə götürə bilərəm? 2. 10 bölək 2, cavab nə eləyir? 5. Metr böl saniyə. Burada da kilometri düzəldim. Kilometr. Davam edirik. 5 metr böl saniyə, yəni davamdır. Sürət 9 nömrəli sual. Sürət zamanla asılı qrafikinə görə 3 saniyədə cisimin getdiyi yol. Yəni S bərabərdir VT. Onu vururam. Neçəyə? 3-ə. 13-ə vurdum nə elədi? 30 metr. 10 nömrəli sual. Sürətin zamanla asılı qrafikinə əsasən müşahidə başlayan 5 saniyə sonra cisimin sürəti.
Baxırıq ki, V burada konstantı sabitdir. Biz bildik ki, bərabər sürətlər hərəkətdir. Bu bərabər sürətlər hərəkətdə sürət dəyişmir. Düzdürmü? Sürət dəyişmirsə V konstantdır. 3 saniyə sonra da 5 olacaq. 3 dəqiqə sonra da, 5 saat sonra da sürətimiz 5 olacaq. Sürət dəyişməyəcək. Yəni cavab D bəndi. 11. Sürətin zamanla asılı qrafikin əsasən müşahidəyə başlayandan 2 saniyə sonra cisimin sürətini tapın. Yenə sürətimiz isə də burada 2-dir, düzdür. V2-dir. Biz bilirik ki, bərabər sürətlər hərəkətdə sürət dəyişmir. Hardan bilirik bərabər sürətlər hərəkətdir? V ilə tək konstant. Deməli, bərabər sürətlər hərəkətdir. 2 saniyə sonra da, 3 saniyə sonra da, 5 saat sonra da sürətimiz nə olacaq? 2 metr böl saniyə. Yəni, T bəndi. 12. Sürətin zaman asılı qrafikin əsasən 2 saniyə sonra sürət. Sürətimiz 15 bölü 2 saniyə sonra da 15 olacaq. 3 saniyə sonra da, 5 saat sonra da sürətimiz 15 olacaq. Yəni, sürət istəyirsə, yol istəsə, ayrı VT düsturundan gedirik. 13 nömrəli sual. 2004 saniyə neçə dəqiqə? Saniyə dəqiqəyə çevirmək üçün 60-a bölürük, 0-a gedir, 240-60-a böləndə cavab 40 dəqiqə, yəni Y bəndi. 14. 1.5 saat neçə dəqiqədir? 1.5-i vururam, 1 saatin 60 dəqiqədir, vururam 60-a. Cavab verir 90 dəqiqə. Yəni, A bəndi. 15 nömrəli sual. Kilometr bölü saatı, metr bölü saniyə çevirmək üçün həmişə yadda saxlayın ki, 18-ə 5-ə vururuq. Bundan bu gedir 5, 5 dəfə də 5-in 25 metr bölü saniyə. Sual meydana çıxır ki, niyə 90 vuraq yazırıq, 1 kilometrin 1000 metrdir. 1 saatində 60 dəqiqədir, 1 dəqiqəndə 60 saniyə, yəni bunu 60 vur 60 yazırıq. 0-lar gedir, bu 0 gedir, eləyir belə 90 vuraq, 36-da 10. 2-yə ixtisar eləsəm 90 vuraq 18-ə 5 eləyir. Yəni, proses uzanmasın deyəm, promo kilometr böl saat, metr böl saniyə çevirmək üçün 18-ə 5-ə vura bilərik. 16-da deyim sualı var. Kilometr böl saat, metr böl saniyə çevirmək üçün 54-ü vururam 18-ə 5-ə. İxtisar gedir 3, üstə və 5-in 15, yəni 15 metr böl saniyə cavabı bəndi. 17 nömrəli sual. Kilometr metr böl saniyə çevirmək üçün 18-ə 5-ə vururuq. İxtisar gedir, cavab 5 eləyir. 5 metr böl saniyə, yəni D bəndi. Ola bilər metr böl saniyə versin. Məsələn, 15 metr böl saniyə verdi. Dedim bunu kilometr böl saniyə çevir. Ondan ağıracaq. Vuracaq 5-dən 18-ə. İxtisar gedir, 3, 3-dən 18-ə vurdum. 54 kilometr böl saniyə. Deməli, qayda kimi yadda saxlayırıq ki, kilometr bölü saatı metr bölü saniyə çevirmək üçün 18-ə 5-ə vururuq. Metr bölü saniyəni kilometr bölü saatı çevirmək üçün 5-də 18-ə vurmaq lazımdır. 18. Düz xətti bərabər sürətlər hərəkət zamanı V konstant. Yəni cavab B bəndi. 19. İki maddi nöqtənin koordinatının zamanına asılı qrafiklər verilibdir. Müşahidəyə başlayandan 3-cü saniyənin sonunda maddi nöqtə arasındakı məsafəni hesablayın. Diqqətlə fikir verərək ki, 3-cü saniyənin sonunda bunlar nə qədərdə görüşüblər? Görüşüblərsə, bunun arasındakı məsafə nə olacaq? 0. 20 nömrəli sual. Yeni sualda 4-cü saniyənin sonunda bunlar nə qədərdə görüşüblər? Yəni qrafik kəsişir. Qrafik kəsişir, yəni bunlar görüşübdür. Görüşəndə onlar arasındakı məsafə nə olacaq? 0.
Qraf kəsişmə, yəni görüşmək deməkdir. 21. İşitsimi koordinatı zaman asılı qraf verilib, hesablama başlanıcından sonra hansı zaman anında və anlarında cisimlər görüşür. Cisimlər, yəni harada kəsişir qrafik? 1-1-də, yəni 1 saniyədə, bir də burada, yəni 4-cü saniyə. Cavab 1 və 4, yəni C bəndi. 22. İki cisimin koordinatının zamanı asılı qrafi elif. Hesabın başlandığından sonra hansı zaman anında və anlandı cisimlər görüşür. Kəsişəni götürürəm. Bir burada kəsişir. Yəni düşürəm burada birinci saniyə görürəm. Bir də kəsişdiyi buradır. Düşürəm burada beşinci saniyə görürəm. Cavab birinci və beşinci, yəni bu bəndi. 23. Düz xətti bərabər sürətləşəcək zaman cisimin sürətinin proyeksiyası zamanına cisimin proyeksiyası hansı ifadə ilə təyin olunur? Düsturumuzu yazsaq, x bərabərdir, x0 üstəgələ vt. Buradan x çıxa, x0 bərabərdir vt. V-ni də tapanda nə olur? X çıxa, x0 bölək t. Bu formada olan cavab B bəndidir. Baxın, bərabər sürətdir. 24. Bərabər sürətli mobil üstünə xətt çəkir ki, bərabər sürətli hərəkətdə sürət hansı ifadə ilə təyin olunur? Düstur s bərabərdir vt, v də bərabərdir s bölək t. S bölək t, yəni bu bəndi. 25. Düz xətdə bərabər sürətli hərəkətdə cisimin sürətinin modulu yenə s bərabərdir vt, v bərabərdir s bölək t, yəni a bəndi. 26. Düz xətdə bərabər sürətlə cisimin hərəkət müddəti belə xətt çəkir ki, yəni t-ni istəyir. S bərabərdir vt, t bərabərdir s bölək v, yəni d bəndi. 27. Oxuyanda həmişə sual işləyəndə baxın, hərinizi belə xətt çəkmək öyrədin ki, gözünüzün qabağında olsun bu. Baxın, mən başqa rəhlə göstərim, beləcə oxudum. Xəttədim. Deməli, bu bərabər sürətli hərəkətdir. Deməli, V konstant gedilən yol S bərabərdir VT. Xətt çəkməyə əlinizi öyrədin. İmtahanda da birinci işləyəndə xətt çəkin amışı. 28. Yenə bərabər sürətlini çəkdim. Deməli, bu gözümün qabağında olur ki, bərabər sürətli hərəkətdir. Düsturu istəyir yerdəşməni. S bərabərdir VT. 29. Bu santimetr. Deməli, bunu belə yazırıq. 1800 vuraq. 1 santimetri metrə sürmək üçün 100-ə bölmək lazımdır. 1 bölə 100 yazıram. Santimetri yerinə. Dəqiqəni də yerinə. 1 dəqiqəni 60 saniyədə vuraq 60 yazıram. 2 sıfırlar aparıram. Bərabərdir. Cavab eləyir belə. 18 böl 60. Hər birini 6 yaparıram. 3 böl 10. 3 10-a böləndə nə edir? 0.3, yəni bu bəndi. 30. Yerdəşmən düzgün tərifi. A bəndi, B bəndi düzdür. Trayektorun uzunluğu yoldur. Sızlıq xəttə trayektoriya deyilir. Sonra sizin başlanız və son vəziyyətini birləşdirən eləcənə düz xətti, bu da səhvdir. Simin vəziyyətinin dəyişməsinə mexanik hərəkət deyilir. Bu da düzdür. Cavab Y bəndidir. Cisimin başlanan vəziyyəti onun son vəziyyətlə birləşdirən nə söz olmalıdır burada? İstiqamətlənmiş fikir verin. Bayaqçında istiqamətlənmiş yox. Cavab Y bəndidir. 31. Trayektoriya nədir? Maddi nöqtə hərəkət zamanı cızlığı xəttə. Buna nəzəriyyət öyrənmək lazımdır. 32. Yer dəyişmənin dəyişmə yeniliyini. Yəni, belə yadda saxlayın, tutalım maşın burada dayanıbsa deyək ki, bu yerin dəyişib bura gəlibsə, nəyə səbəb gəldi? Sürətə səbəb, düzdür mü? Deməli, yer dəyişmənin dəyişmə yeni, yəni dəyişməsi üçün nə qarmaq lazımdır, sürət vermək lazımdır. Yer dəyişmənin dəyişmə yeni xarakteriz edən kəmiyyət, fiziki kəmiyyət sürət adlanır. 33. Su bərabər sürətli, deməli, düsturum. X bərabərdir, x0, üstə gələk, vt-dir. D bəndi. 34.
Ədədi qiyməsi vahid zamanda yerləşməyə bərabər olan. Bu nə deməkdir? S bərabərdir VT-dir. Buradan V-ni tapanda S bölək T. Yəni T-ni yenə deyir yekə bir qoysan. S-i 1-ə bölsəm S qalır. Deyir və V S-i 1-ə böləndə S eləyir. Bu S deyir nəyə bərabər olur? Vahid zaman, yəni zamanı yerinə 1 qoysan. S-i, yəni yolu 1-ə bölsən S eləyir. S nəyə bərabər olur V-yə? V nədir? Sürətdir, yəni Y bəndi. 35. Yenə bərabər sürətlə hərəkətdə gedilən yol və yerdəyişmə modulu özü də düz xətlidir. Yadda saxlayaq ki, tutalım ki, mən düz xətli bərabər sürətlə hərəkət edirəm. Düzdür mü? Yolum nədir? Eldir də. Yerdəyişmə nədir? Başlanğıc və sonu birləşdirən istiqamətlənmiş. Görürəm, elə yolla yerdəyişmə üst-üstə düşür. Yəni, yol yerdəyişməyə nə olur? Bərabər olur. Hansı hərəkətdə? Düz xətli bərabər sürətlidə, yəni Y bəndi. İndi burada əyri xətlidir. Yəni, cisimin belə gedə bilər. O belə hərəkət edir, burada dayanar. Bu yoldur da, bu əyri gedən. Yerdəyişmə başlanğıc və sonu birləşdirən istiqamətlənmiş düz xətt parçası. Burada yerdəyişmədir, S-dir. Bu bir-birinə bərabər ola bilər. Yox, buradan görünür ki, yol yerdəyişmədən nədir? Böyükdür. Yolumuz ılıqdır, yerdəyişməmiz S-dir. Deməli, elə istəyən böyükdür, yəni C bəndi. 37. Verilmiş şərait ölçülən nəzərə alınmayan nədir? Maddi nöqtədir. 38. Cisimin başlanğıc vəziyyəti onun son vəziyyətə birləşdirən istiqamətlənmiş düz xətt parçasında nə deyilir? Yerdəyişmə, yəni D bəndi. 39. Vahid zamanda gedilən yol yenə düsturum S bərabərdir VT-dir. V bərabərdir S bölək T-dir. V bərabərdir. S bölək vahid zaman T-ni yenə 1 qoysan. S-i 1-ə böldüm S. S nəyə bərabər oldu? V. Deməli, ədədi qiyməsi vahid zamanda gedilən yola bərabər olan nədir? Sürətdir. B bəndi. 40. Düz xətt hərəkət edən cisimi sürətin zamanından asılı qrafiri 10 saniyədə getdiyi yol, yol VT qrafikində bunun altında yaranan fiqurun sahəsi düz bucaqlıdır. Düz bucaqlı S bərabərdir AB və ya bizim yolun düsturu VT-dir. Sürətim 12-dir, dəyişmir, bərabər sürətlərə hərəkətdir, vururam ona. Cavab nə eləyir? 120 metr, yəni A bəndi. 41. Düz xətti bərabər sürətlərə hərəkətdən cisimin sürət qrafikinə əsasən 6 saniyədə getdiyi yol. S bərabərdir VT, o da bərabərdir 6 vuraq 12. 6 vuraq 12. O deyir nə? 72 metr, yəni Y bəndi. 42. Verilmiş qrafik əsasən cisimin sürəti V bərabər S bərabərdir VT, V bərabərdir S bölək T. Buradan S-i 8 götürürəm. T-ni də gəlirəm burada. Nə götürürəm? 4. 8-i 4-ə böldüm. Nə elədi? 2 metr böl. Saniyə, yəni A bəndi. Bunu da götürə bilib bölərik, 4-ü də götürüb bölmək olar, 6-ını da götürüb bölsək, yəni eyni qiymətdir. Bərabər zaman fasiləsində bərabər yerdəyişmələr icra edir. 43. Simin sürəti S bərabərdir VT və bərabər də S bölək T. S-imiz 20. T isə burdan gəlib boylananda nə görürəm? 8. 4-ə gedir, xısar edirəm. 5 böl 2, 5-i 2-ə böldüm, nə elədi? 2.5 metr böl saniyə, yəni A bəndi. 44. 44-də deyir, düz xətlər gedən cisimin sürətinin proyeksiyon zamanı asılı V. Deməli, düsturumuz S bərabərdir VT-dir. Düzdür mü? V-ni tapsam, S bölək T-dir. Burada V S-dən düz asıb. Baxıram ki, qələmi dəyişək, baxıram ki, hər birində T eynidir. İkində şəkil, ikidə də T eynidir. Birdə də T eynidir. Yəni, böləndə T-lər onsa ixtisar gedəcək deyən, T-yə baxmıram. Yəni, mən V1-i V2-yə bölmək istəyirəmsə,
Eləcə oturub espri eşiyə ürəklə bölə bilərəm. Esprim buradan 50-dir. Eşki isə 20-dir. 0-a aparıram, 5-2-yə böldüm. 2.5, yəni Y bəndi. Növbəti sual yenə V bərabərdir. S böl T. Baxıram, bu zaman isə fikir verin. 1-də də S 20-dir. 2-cidə də S 20-dir. Yəni yol dəyişmir. Yola baxma, V ilə T tərs asılıdır. V1-in V2-yə, T2-nin T1-ə. T2-nin isədir 10. T1-im də 5. Onu 5-ə böldüm 2. Yəni cavab Y bəndidir. 46. Sizin koordinatın zamanı asılı qrafikin əsasən sürəti hesabla. Bəxtcə düzdür x bərabərdir 2, 0 üstə gələk v, t. x, 0 sola çıxdı, x çıxa, x, 0, v, t. V-ni tapanda x çıxa, x, 0, bölək t olur. Yəni, şuqan dəyişək. V bərabərdir. X-imiz sonda duran 20. x, 0. Başlanğız nədir? 5. 20 çıxaq 5. Bölək 5. 20-dən 5 çıxdım 15. 5-ə böldüm 3. Metr böl saniyə. Yəni, B bəndi. 46. Yenə yeni düstur. Yeni sual. 46-nı işlədik. 47. Cisimin koordinatın zamanı asılı qrafikin əsasən sürəti hesabla. V bərabərdir. X çıxa X 0 bölək T. X-imiz 16-dır. X-0-mız başlanğızda 4-dür. Bölək T-də 4-dür. 16-dan 4 çıxdım. 12, 12-də 4-də böldüm. 3 metr böl saniyə. Burada niyə? Hə, 20-dən 5 çıxdım. 15, 5-ə böldüm. 3. 16-dan 4 çıxdım. 12, 4-də böldüm. 3. Davam edin. Mexanik hərəkət zamanı aşağıdakı kəmiyyət hansı 0 ola bilər? Yol 0 olanmaz. Kütlə 0 olanmaz. Enerji 0 ola bilməz. Gedilən yola görə orta sürət 0 ola bilməz. Ancaq yer dəyişmə 0 ola bilər. Nə deməkdir? Buradan çıxdın, getdin mağazinə, dəydin, gəldin, qayıtdın evə. Yer dəyişmə hanı burada başlanğıc və son nöqtə var. Birləşdirim, istiqamətlənmişi göstərim. Yoxdur ki, yox. Deməli, yadda saxlayıq, yer dəyişmə 0 ola bilər, yer dəyişmə görə orta sürət 0 ola bilər, ancaq yola görə orta sürət 0 ola bilməz. 49. OX ox üzrə hərəkətin cisimin hərəkətdən ləğv edilibdir. Eyni zaman müddətində, eyni zaman T-yə baxma, yer dəyişməsi modulu, yəni bunların hər birini moduna sal. Düsturumuz belədir. X0 üstə gələk VT. V, T-nin qabağıdır. Götürürəm bunların hər birini. Fikir verin. Gələn balaz alacaq biləz. Hər birini modula salıram. Bu da moduldadır. Bu da moduldadır. T-nin qabağı maraqlıdır və biz hər birini modula salıq. Modula salmaq müsbət gözündən bax deməkdir. Yəni, mənfiyə fikir vermək. Ən böyük deyir. Böyük. Bu 1-dir də, bu mənfi 2-ci modulda müsbət 2 olur, bu 3-dür, bu 6-dır, bu mənfi 4, müsbət 4 olur, ən böyük 6 olan, yəni Y bəndidir. 50 nömrəli sual, modulu ən kiçik. Yenə modula sallan. Ən kiçik hansı olar, bu müsbət 4 oldu, bu müsbət 2, bu müsbət 3, bu müsbət 6, bu müsbət 1. Ən kiçik deməli C bəndidir. 51. Hərəkət tənliyi bu şəkildə verilən deməli düsturumuz X bərabərdir. X 0 üstə gələk VT düzdür. V T-nin qabağı. Deməli V 3-dür. T-ni də 4 verir hökumət. 4 saniyədə yer dəyişmə. S bərabərdir VT. 4-ü vururam 3-ə nə eləyir? 12 metr, yəni A bəndi.
52 x beraber 2 0 üstecele vt v6'dı t'de 2'di. Düz turumuz s beraberdi vt 6 vur 2 yani 12 metre. Cevap d bende. 53 hərəkət tənliyi yenə x0 üstəcə vt s bərabərdir 5 vur v-də 4 5-də 4-ün 20 metr b bəndi 54 deyir düz xəttə bərabər sürətlə hərəkət edən müxtəlif cisimdən sürətin zaman asılı qrafiği elib eyni zaman müddətində hansı cisim getdi yol ən kiçikdir. Biz bildik ki, yol bərabərdir S figura. Yəni, qrafikin altında yaranan figurun sahəsi. Bu burada balacadır. Figurun sahəsi balacadırsa, deməli ki, kiçikdir deyən cavab bu məndədir. Sonra getdikcə nə olur? Sahə böyüdükcə, deməli, yol böyüyür. Bu böyüdü, böyüyə gedir. Böyüyə gedir. Ən böyükdə isə, ən böyük sahə hansına düşür? 5-ə düşür. 5 götürərdim. Ən kiçikdir. Ən kiçik də budur. Baba, burada görürsünüz, balaca bir sahəsi var. Figurun sahəsi kiçikdirsə, deməli, yol da kiçikdir. Cavab bu bəndi. 55. Yol ən böyük. Baxın, getdikcə yol böyüyür. Figurun altında, qrafikin altında yaranan figurun sahəsində ən böyük sahə 1-ə düşdü. Görürsünüz, sahə böyüdü. 1 olan. Yəni, C bəndi. 56. Sürətin zamanlı asılı qrafikinə əsasən cisimin 30 saniyədə getdiyi yol 10 saniyədən. S bərabərdir VT-dən. Sürətim 4-dür, dəyişmir. 4 vur. Neçə saniyə deyir? 34, 30-a vurdum 120. 1. S2-miz. Sonra 10 saniyədə. 4-ü vururam ona. Eləyir 40 metr. Nə qədər böyükdür? 120-dən çıxıram 40-ı. Nə eləyir? 80 metr nədir? Böyükdür. A bəndi. 57. 20 saniyədə getdiyi yol 10 saniyə. S1 yazıram VT. 20-ni vururam. Saniyə 20 verir. Bax, V dəyişmir 4-ə. Elədi 80 metr. S2-də VT. 4-ü vururam 10-a. Yəni 40 metr. Nə qədər? Yəni aradakı fərqi tap. 80-dən çıxıram 40-ı cavab. 40 metr, yəni bu bəndi. 0 oxu boyunca düz xəttlə hərəkətdən cisimin koordinatın zaman asılı qrafiği elə 6 saniyədə getdi yox. Diqqətlə fikir versək görərik ki, bu adam 6 saniyədə va 10 metr qalxıb düz xəttlə hərəkət edir. Növbəti nağarır 10 metrdə düşür. Ümumi neçə metr edir? 10 üstün 10 gəldim. 20 metr yol deyir. X oxu istiqaməti kimi götür, X oxun əksinə götür. Mütəssə toplanır da, yolda xa bu. 59 yenə yol istəyir. Baxın, 20 metr mənfiyə baxmır, amma yol deyəndə müsbət gözünlə baxamısına. 20 metr düşür, 20 metrdə qalxır, ümumi neçə metr eləyir, 20 üstünə 20 gəlsin. Eləyir 40 metr. Yəni C bəndi. 60. Cisimin sürətin proyeksiyası zamanla asılı. Bax, görürəm ki, V ilə T konstant. Bərabər sürətli. Bərabər sürətli hərəkətdə S ilə T düz asılıdır. Əyri xəttləri turla. X ilə T-də deməli düz asılı olacaq. İntihası. Koordinatın cisimi sürətin bu zaman asılı, cisimi koordinatın zaman asılı, düz asılı olan.
Özde yukarıdan gedibse, x-ox istiqaməti yukarıdan. Demə bizdə də yukarıdan gedən cavab olacaq, yəni D bəndi. Əgər buradan getsəydi, y-ni götürərdi. İki cismin hərəkət tənliyi verib, nə vaxtda görüşər? Sonra. Görüşər, yəni x1, x2-yə bərabər ilə deməkdir. 5 çıxaq 2t bərabərdir. 2t çıxaq 5. Mənfi 5 sola keçir, 5 ilə toplanır 10 bərabərdir. Mənfi 2t sağa keçir, toplanır 4t. T də bərabərdir, 10-u 4-ə böldüm, 2.5 saniyə, yəni A bəndi. Eyni formada gətirsək, 62 nömrəli sual. Yox, gələn büyüdək. 5 çıxaq 3T bərabərdir 4T çıxaq 9. 5 üstə gələk 9 bərabərdir 4T mənfi üstə sağa keçir üstə gələk 3T. 7T bərabərdir 14. T-də nə elədi? 2 saniyə. Deməli, 2 saniyə sonra bunlar görüşəcək. 63. 63-ü necə işləyəcək? Diqqətli olaq. Deməli, deyir ki, eyni sürətlə, yəni V-lər bərabərdir. Qəşək. Hərəkətdən ki, cismi biri A nöqtəsində, B nöqtəsində yarım çevrə boyunca, digərisi düz xətt boyunca hərəkət edir. Yarım çevrə. Çevrənin ümumi uzunluğu nədir? Çevrənin ümumi uzunluğu uşqan dəyişim. Baxın, çevrənin tam uzunluğu da belə deyək. Küp yerdir. Yarsa nə qədər eləyəcək? Bu yoldur. Əyri gedirsə yoldur da bu. Düz gedəndə yol ola bilər. Yəni burada yoldur. Yol qət eləyib. Deməli, S bərabərdir VT-dən. V-yə baxmıram. S-dən T düz alsın. Niyə baxmıram? Bərabərdir ona görə. Yəni T1-i T2-yə tapıramsa, S1-i S2-yə bölməliyəm. S1-imiz çevrənin uzunluğu ki, pier deyil, ümumi uzunluq. Buradan bura yarısıdır. Ki, pier bölək ki, olur nə? Pier. Düzdür mü? S2 isə başlanğızdır. Burada rıdır, burada rıdır. Başlanğız sonra birləşdən istiqamətlənmişdir. Yəni, yer dəyişmədi. Neçə yer elədi? İki yer. Gətirəm burada T1 bölək T2. S1 bölü S2, yəni Pier bölü 2 yer. Yerlər getdi, cavab Pi bölü 2 elədi. Yəni, bu bəndi. Növbət suala keçək. 64. Eyni vaxt T1, T2-yə bərabərdir. S bərabərdir VT-dən, T-yə baxmasam, eyni vaxt deyir. Əgər mən V1-i V2-yə bölmək istəyirəmsə, S1-i S2-yə bölməliyəm. S1-imiz bəyəxçi kimi. Buradan bura çevrədə, çevrənin uzunluğu 2PR-dir. 2PR, yarısı da axı tam olsa 2PR olardı, yarıya bölünübdür. Böləm ki-yə cavab pier. Burada r deyirəm, burada r deyirəm. Başlanğızdan sonu birləşdirən istiqamətlənmiş. Düz xətt parçası yer dəyişmək düzdür. Olur neçə yer? 2 yer. S2-də olur 2 yer. Gətirib pieri, böləm ki-yə. Yerlər gedir, cavab yenə nə elədi? Pi bölək 2, yəni bu bəndi.
65. Deməli, başlanğızla sonu belə birləşdirirəm. Sonra bunun burasını belə eləyirəm, belə eləyirəm. Bura 5-dirsə, bura neçədir? Burada 5-dir. Ümumi neçə elədi? 8 metr. Yaxşı. Bura 6-dırsa, bura neçədir? Burada 6-dır, 6 metr. Həmən düz buzaq-buzaq göstərirəm, baxın. Baxırıq düz buzaq-buzaqa. Bura 8-dir, bura 6-dır. Bura neçə olacaq? Pifaqor dayının teoreminə görə 6-ın kvadratı üstə gələk 8-ın kvadratı 100 eləyir. Kök aldım, 10 elədi. Bizdən yer dəyişməni, S yer dəyişməni 10 tapdım, 10 metr. Yol nətərdir? Yol, başlayaq yolumuzu saymağa. Başqa rəs götürək. 5 metr belə getdi mi? 5, üstə gələk. 6 metr belə gəldi, 6, üstə gələk. 3 metr də belə getdi. 3 nə elədi? 14 metr. Sonra da 14-ü bölürəm 10-a. Cavab 1.4. Neçə dəfə böyükdü? 1.4 dəfə. Davam edirik. Venn diaqramına uyğun bəndləri müəyyən elə. Vektoriyala yer dəyişmədi. Ədədi qiyməti və istiqaməti olan. Beynəlxalq sistemdə əsas vahiddir, ikisində də. 2 bura düşür. İkisində vahidi metrdə 2, elə bu buradan düşür də, yəni ortaya düşür. Skalyard yalnız qiyməti olan yol, 3 bura düşür. Hərəkət traktorunun uzunluğuna yol deyilir, 4 bura düşür. Hərəkət zaman 0 ola bilər, yer dəyişmə. 5 bura. Hərəkət trafik başlanğıcı son nöqtədən bilər istiqamətlənmiş. 6 da bura düşür. Deməli 3 4 2 1 5 6 cavabdır bəndi. 67. A nöqtəsindən B nöqtəsinə modulca sabit sürətlə hərəkət eləyən. Yəni düz xəttlə bərabər sürətlə hərəkət edirik. Bu y oxudu belə deyək. Bu hissəyə baxırıq ki, burada hərəkət yoxdur da. Sükunətdə qalıbdır. Hərəkət yoxdursa, sürət nəyə bərabərdir? Sıfıra. Cavabda sürət sıfır olan. Bu hissədə isə elə bir ki, bilirsiniz nə deməkdir o? X-dən T belədir, belə hərəkət düz asılıdır məsələn. Düz asılı bərabər sürətlə hərəkətdə düzdür, düz asılı olur. X-dən T düz asılıdırsa, V nədir? Konstantdır. Yəni, sabit olur. Birincidə elə bir qrafik olsa, V sıfırdan gedən olacaq buradan. Sıfırdan gedəcək. Sadəcə olaraq bu düz asıl olacaq. Bərabər sürətlə hərəkət edəcək. Yuxarıdan yox. Aşağıdan gedəcək. Nəyə görə? X oxunun əks istiqamətində hərəkət edir. İkinci ona görə. Ancaq bu hissədə baxsam, bu oxda sükunətdə qalıb deyə hərəkət yoxdur. Ona uyğun olan cavab görə yansıdı. 68. Sistemin koordinatını zamanla asılı qrafik elif. Qrafikin göstərilən hissələrində sürətlər arasında hansı münasibət doğrudur? Bunu tapmaq üçün yaxşı olar ki. Uzaq. Deməli, V bərabər X bölək T-dir. Qıraqda elə başa düşək onu. X-dən T asılılığı var. Bura bir alfa buzaq olsun. Bir-bir elədim. Bura T-dir, bura X-dir. Tangens alfa X bölək T-yə bərabərdir. X bölək T-də V-dir. Deməli, tangens alfa da V-yə. V, yəni sürətə bərabərdir. Özə iti buzaqda artan, birinci rübdə artan da tangens.
Bunu aldım. Bütün rüblər dağıtandı zaten. Hə, baxın, bu buradan belə xətt çək. Bu hissədə qələmi dəyişim. Burada görürsünüz, bucaq balacadır. Bunun burasını belirləsən, bucaq keçədə nə olur, böyüyür. Belirləsən, burada lap böyükdür. Ən böyük bucaq budur. Bucaq böyüksə deməli sürətdə böyükdür. V3 böyükdür. Sonra bu bucaqdan, yəni V2-dən o da böyükdür V1-dən. Bu formada olan və yaxud da ki T oxuna yaxınlaşan. Görürsünüz, bu lap çox yaxınlaşıbdır. 3 böyükdür 2-dən, o da böyükdür 1-dən. Ən gözəli bucaq söhbətdir. Burada da baxın. Burada bucaq böyükdür də. Deməli 1 böyük damısındır. Sonra bunun burasını belirləsən. Gözü biraz balazalandı bucaq. Bunu da belirləsən. Burada lap bir çıxılı oldu. Keçədə bucağı balazalandı. Deməli V1 böyükdür V2-dən. O da böyükdür V3-dən. Ən gözəli bunu bucaqla öyrənməkdir. Səbəbi də burada qeyd elədim ona görə. 70. Nəhayət bu bölmənin sonuna çatırıq. 3-4 sualımız qaldı. Cisim ABCD trayektoriyası üzrə hərəkət eləyir. Bunu yığışdıraq. ABCD trayektoriyası üzrə hərəkət eləyir. Yol yazıram. Yer dəyişmədə isə dəfə böyükdür. Böyle isə yer dəyişmə. Yol budur bu. Hardan başlayır A'da? 1A 2A 3A D'yə kimi 3'dən A gəldi. Yazıram 3A bölək. Yer dəyişmə başlanğız. Qələmi dəyişirəm. Sonu. Başlanğız və sonu birləşdirən istiqamətlənmiş düz xətt parçası. Yəni A. 3 anaya böldüm. 3 yerə deməli isə dəfə böyük 3 dəfə. 71-ə keçirəm. Yol. Yəni S yol. Bölə S yer dəyişmə. S yer. Bu yoldur. Bərabərdir. A'dan hərəkət eləyib. 1A. Daha doğrusu 2A üstə gələk A. Nə eləyir? 3A üstünə bir dənə daha gələndə eləyir. 2A üstə gələk A üstə gələk 2A, yəni 5A. Bölək, başdan sonra birləşdirən istiqamətlənmiş düz xətt parçası. 5A bölək A eləyir 5, yəni 5 dəfə böyükdür. 72-yə keçirəm. Deyir, düz xətt hərəkəti cisim koordinatı zamanla asılı qrafiyə eləyir. Müşahidəyə başlayan 3 saniyə sonra gedilən yolun yer dəyişmədən neçə dəfə böyükdür? Neçə metr çoxdur? S yol. Birinci yol. Baxın, buradan bura düşüb. Buradan bura düşüb, düzdür. Buradan belə boylansam. Bir görürəm, bir də burada nə görürəm? 6. 6 ilə 1-in arası. Neçə metrdir? 6-dan 1 çıxıram, yazıram 5 metr. Üstə gələk, yol tapıram mənə. Sonra görəm, buradan qalxdı yuxarı. Yenə yol hərəkət elədi, elə bir yol getdi. 1 metr, qalxdı oldu 3 metr. 3-lə 1-in arası neçədir? 3-dən çıxıram 1-i 2 metr. Toplayanda nə elədi? 7 metr. Deməli, yolum 7 metrdir. İndi yer dəyişməyə keçirəm. Yer dəyişmənin tərifi nədir? Başlanğıc və son nöqtəni birləşdirən istiqamətlənmiş düz xətt parçası. Buradan baxdım, 3 gördüm. Başlanğıcda 6-dır. 6 ilə 3-ün arası neçə metrdir? 3 metr. Bu da mənim yer dəyişməm. Aradakı fərq. 7-dən çıxıram 3-ü. Cavab eləyir 4 metr. Nəhayət sonuncu sual. Savada düz xətti bərabər təzirli. Mütəmadi izah eləyib yükləyəcəm. Müəllimlər istifadə edir. Tələbələr də istifadə edir. İnşallah bloka gücdə hazırlaşmaq istəyənlər təbii ki. Yenə 4 saniyədə yol, gedilən yol yer dəyişmədən neçə metr çoxdur. Baxın, buradan düşür bura.
1'e. Elə bir 4 metrdən 1'e düşdü. Yol hesablayıram birinci. Düşür də buranı. 4'dən 1 çıxıram. Aradakı fərq. 4'dən 1 çıxdım 3 metr. Üstə gələk. Sonra buradan qalxır yuxarı. Yenə yol gedir. Neçədən? Həmən ki 1 metrdən. Elə buradan belə baxanda 1 metr görsən də qalxdı 6 metr oldu. Aradakı fərq. 6 ilə 1-in arası nə eləyir? 6'dan 1 çıxdım 5 metr. Topladım 8 metr elədi. Yer dəyişmə. Başlanğız və sonu birləşdirən. Başlanğız və sonu birləşdirən istiqamətlənmiş düz xətt parçası. Başlanğız 4, sonda 6'dır. 6 ilə 4'ün arası neçə metrdir? 6'dan 4 çıxdım 2 metr. Aradakı fərq 8'dən çıxıram 2'ni. Cavab 6 metr. Diqqətinizə görə minnətdaram. Uğurlar.